Kainatın nə qədər böyük olduğunu təsəvvür edə bilirsinizmi? Hələ təkcə Süd yolu qalaktikası, yəni bizim qalaktikamız təxminən 100 min işıq ili diametrindədir və içində təxminən 250 milyar ulduz var. Kainatın böyüklüyü isə heyrətamizdir və onun ölçüləri haqqında düşünmək insanı valeh edir. Kainatın təxminən 13,8 milyard yaşı var və bu müddət ərzində kainat genişlənib və indiki nəhəng ölçülərinə çatıb və hələ də genişlənməyə davam edir. Kainat o qədər nəhəngdir ki, təsəvvür edin, hələ müşahidə edə bildiyimiz diametri təxminən 93 milyar işıq ilidir. Bu da təxminən 9,46 trilyon kilometrə bərabərdir. Kainatda 2 trilyon qalaktika olduğu təxmin edilir və hər bir qalaktika milyarlarla ulduz və planetdən ibarətdir. İndi bu sualı təkrar verirəm. Kainatın nə qədər böyük ola biləcəyini heç düşünmüsünüzmü? Yer kürəsinin çevrəsi təxminən 40 min kilometrdir. Bu məsafəni bir insan ayaqla qət etmək istəsə, nə qədər vaxt sərf olunur? Məsələn, orta bir insan saatda təxminən 5 kilometr yeriyə bilər. Bu sürətlə gündə 8 saat piyada gəzsəniz, gündəlik təxminən 40 kilometr yol gedərsiniz. Bu tempdə 40 min kilometr üçün təxminən 1000 gün tələb olunur. Düzgün yol, iqlim şəraiti, dənizlər, dağlar və digər maneələri hesab etmirəm. Bəs dünyada olan ən sürətli raketlə dünyanın çevrəsini qət etməyə çalışsaq necə bəs? Nə qədər vaxt tələb olunar? Hazırda istifadə edilən ən sürətli raketlərdən biri Parker Solar Probe'dur. Bu raket Günəşə yaxınlaşan trayektoriyasından 700 min km/saat sürətə çatmışdır. Lakin orbitdə hərəkət üçün bu sürət nəzərə alınmaz. Amma yenə də biz bu raketi bu sürətlə və heç bir maneə olmadan düz istiqamətdə hərəkət edən bir raket olaraq düşünək. 700 min km/saat sürətlə hərəkət edən bir raket dünya ətrafında bir dövrü təxminən 3,4 dəqiqə ərzində tamamlayır. Bu hesablamalar ideal şərtlər üçün nəzərdə tutulub və atmosfer müqaviməti, cazibə qüvvəsi və trayektoriya dəyişiklikləri kimi amillər real həyatda nəzərə alınmalıdır. Biz 40 min kilometrlik dünyamızın ətrafında bir dövr etmək üçün belə ən sürətli raketimizlə 3-4 dəqiqə vaxt sərf edirik. Amma bir düşünün, müşahidə edilə bilən kainatın diametri təxminən 93 milyard işıq ilidir. Bütün kainatın ölçüsü haqqında qəti məlumat yoxdur. Çünki müşahidə edilə bilən hissədən kənar yerləri görmək mümkün deyil və kainatın daimi genişlənməsi də nəzərə alınır. Kainat ya sonsuz, ya da müşahidə edilə bilən bölgədən xeyli böyükdür. Bəzi kosmoloji modellər kainatın müşahidə edilə biləndən ən az 250 dəfə böyük ola biləcəyini təklif edir. 93 milyardı 250 dəfə böyütdüyümüz zaman 23 trilyon 250 milyard işıq ili ortaya çıxır. İşıq ili işığın vakuumda, yəni boşluqda bir il ərzində qət etdiyi məsafəni ifadə edir. Bu, işığın saniyədə təxminən 300 min kilometr sürətlə hərəkət etdiyi nəzərə alınaraq hesablanır. Bir işıq ili təxminən 9,46 trilyon kilometrə bərabərdir. Bu vahid əsasən astronomiyada göy cisimləri arasında çox böyük məsafələri ölçmək üçün istifadə olunur. Məsələn, Günəş bizdən təxminən 8 dəqiqəlik işıq ili məsafədədir. Bu da təxminən 150 milyon kilometrdir. Lakin yaxın qalaktikalardan biri olan M13 qalaktikası təxminən 22.200-25.100 işıq ili uzaqlıqda yerləşir. Bu isə həmən qalaktikadan gələn işığın bizə 25.100 il sonra çatması deməkdir. M13 həmçinin Herkules küməsi olaraq tanınır və gecə səmasındakı ən məşhur kürə şəkilli ulduz qruplarından biridir. Yaşı təxminən 11 milyarddan çox olan M13 145-165 işıq ili diametrindədir və yüz minlərlə ulduzdan ibarətdir. Astronomiyada işıq ili geniş istifadə olunan ölçü vahidi olmaqla yanaşı, kainatın genişliyi barədə təsəvvür yaratmaq üçün də mühüm əhəmiyyət daşıyır. Gəlin indi bəzi qalaktikalar arasında olan məsafələrə nəzər salaq. Süd yolu qalaktikası bizim qalaktikamızdır və təxminən 100 min işıq ili diametrindədir. Laniakea super küməsi, Süd yolu qalaktikasının da daxil olduğu bu super kümə təxminən 520 milyon işıq ili diametrindədir. Böyük Magellan buludluğu bizim qalaktikamıza ən yaxın olan kiçik qalaktikadır və təxminən 160 min işıq ili məsafədədir. Andromeda qalaktikası Süd yolu qalaktikasına ən yaxın böyük qalaktikadır və təxminən 2,5 milyon işıq ili məsafədə yerləşir. Triangulum qalaktikası Andromeda qalaktikasına yaxın olan başqa bir spiral qalaktikadır
və təxminən 3 milyon işıq ili məsafədə yerləşir. Virgo qalaktika küməsi Süd yolu qalaktikasına ən yaxın böyük qalaktika qruplarından biridir və təxminən 54 milyon işıq ili məsafədədir. Koma qalaktika küməsi təxminən 320 milyon işıq ili məsafədə yerləşən böyük bir qalaktika qrupudur. Z8 GND 5296 Təxminən 13,1 milyard işıq ili məsafədə yerləşən bu qalaktika kainatın erkən dövrlərində formalaşmışdır. UDFJ 3, 9, 5, 4, 6, 2, 8, 4 Bu qalaktika təxminən 13,2 milyard işıq ili məsafədə yerləşir və kainatın ən uzaq nöqtələrindən biridir. MACS 0647 JD Bu indiyə qədər kəşf edilmiş ən uzaq qalaktikalardan biridir və təxminən 13,3 milyard işıq ili məsafədə yerləşir. GN-Z11 Bu qalaktika da çox uzaqdır və təxminən 13,4 milyard işıq ili məsafədə yerləşir. Qalaktikalar arasındakı boşluqlar Qalaktikalar arasındakı boşluqlar da çox böyükdür və bu boşluqların içində çox az maddə var. Bu boşluqların ölçüsü milyonlarla işıq ili ola bilər. Məsələn, Böötes boşluğu təxminən 330 milyon işıq ili diametrindədir. Kainatın ən böyük boşluqlarından biridir. Herkules Corona Borealis böyük divarı. Bu kainatın ən böyük strukturlarından biridir və təxminən 10 milyard işıq ili uzunluğundadır. Qalaktikalar təkcə boşluqlarda yerləşmir, həm də cazibə qüvvəsi ilə bir-birinə bağlıdırlar. Bu əlaqələr qalaktikaların qruplar və kömələr şəklində təşkil olunmasına səbəb olur. Məsələn, yerli qrup, Süd yolu qalaktikası, Andromeda qalaktikası və Triangulum qalaktikası daxil olmaqla təxminən 54 qalaktikadan ibarət bir qrupdur. Virgo küməsi təxminən 1300 qalaktikadan ibarət olan bu qrup, yerli qrupun da daxil olduğu daha böyük bir strukturdur. Bu məsafələr kainatın nə qədər böyük olduğunu göstərir və bizə kainatın genişliyini anlamağa kömək edir. Mikroskop insana nə qədər əhəmiyyətli olduğunu, teleskop da nə qədər əhəmiyyətsiz olduğunu göstərdi. Bu sözü mövzumuza uyğun olaraq bununla əvəz etsək daha doğru olar məncə. Mikroskop bizə nə qədər böyük olduğumuzu, teleskop isə nə qədər kiçik olduğumuzu göstərdi. Kainatın böyüklüyü heyratamizdir. Bizlər bu kainatın içində çox kiçik zərrəciklərik sadəcə. Və hətta dünyamız belə bu kainatın içində bir toz dənəsindən belə kiçikdir. Kim bilir, bəlkə də gələcəkdə texnologiyanın inkişafı bizi kənardan bir izləyici olmaqdan çıxararaq bu qalaktikaları ziyarət etməyimizi təmin edəcək. Ya bəlkə də gələcəkdə bir qara dəlik ya da bir soxulcan dəliyinin içindən keçərək başqa dünyalara səyahət edib, bəlkə də bizim kimi başqa varlıqları kəşf edəcəyik. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik.